Gəlin əvvəlcə bizə verilən ifadəni sadələşdirək. Bunun üçün birinci tərəfi B-yə bölək. Yəni A böl B. Üstəgəl B-ni də B-yə bölək. Bərabərdə digərini isə D-yə. Yəni C böl D. Üstəgəl D böl D. Buradan da alınır. A böl B. Üstəgəl 1. Bərabərdir. C böl D. Üstəgəl 1. 1 hər tərəfdən islah olunur. Onda qalır. A böl B. Bərabərdir C böl D. Buradan isə tənasübə görə yaza bilərik ki, A vur D. Bərabərdir B vur C. Yəni, bizə verilən ifadədə AD-nin yerinə BC yaza bilərik. Onu da burada yazsaq, 4 vurulsun. BC, üstəgəl BC, bölünsün 2BC. Yuxarıda deməli alınır 5BC, bölünsün 2BC. Burada da BC-ləri ixtisar edə bilərik. Yəni, 5 bölü 2 qalar. Yəni, cavabımız 2,5.